masala birleştirmen tazdan başladım. Salam dostlar, mən Hüseyin Qulu. Bugün sizlərlə birlikdə sirbazlıq, yəni ki, sirbazlıq yox, sirbazlıq nədir? Taş, yəni ki, taş kağıt mahas tüklər də var, mahas. Onların nə tər elədiklərin birincisi də göstərəcəm, birincinə tutmaq, ikinci elə birincidən gəlin keçək, birincisi. Məsələn, tutdum, birinci belə eləməlisiniz. Yox, belə, birinci belə tutacaqsınız, kağıt. İkincidə yenə taş, kağıt, makas, makası tutacaqsınız. Üçüncüdə isə taş, kağıt, makas başı tutacaqsınız. Yəni ki, əgər olmadısa, birinci, məsələn, onun adı nə idi? Məsələn, olmadısa, təzdən o bəlkə, yəni ki, utdu oyuna təzdən bəlkə onu eləyə bilər. Yəni ki, bir şey istədi, bıraxmayacaq. Elə uşaq olsa, təzdən, məsələn, nətər deyim? Bu quyu tutub, bu da ki, yox, bu daş tutub, bu da ki, qapaq, yəni ki, də kağıt, tutdu üstün. Təzdən, siz kağıt tutacaqsınız, siz qayçı tutacaqsınız. Onlarda o uşaqda, yəni ki, bəlkə kağıtdan tuta bilər. İkinci də bir dənə şeyim var, məsələn, uy, düşdü. Aha, məsələn, oynadın, yox, bir dənə sizə axıl öyrədimə kimi olmasın, kart oyununda, yəni axıl öyrədimə yox, onu elə bilmirəm, o sizin axılınızdır. Mən indi bir şey öyrədmək istəyirəm, məsələn, oynadınız bir dənəsin, utdu, sonra oyna oynamayın, məsələn, bir uşaqlar getdi, birini də qoyur. Qutarana qədər, baxmışam qutarana qədər qoyur. Hamısını qoyur, ucuzdur. Uşağın bir 600-dən kartı olur. Hamısını dambadırım gedirdi. Mən oynamıram, bilən gəl də ucuzacaqam ona görə. Yəni ki, mən təzə yığıram, elə bilmirəm. Yəni ki, atmağı bilirəm. Belə yaxşı da bilmirəm. Yəni ki, videomuz da bu qədər idi. Gəl bir dənə sirbazlıq göstərəm. Görüm, eləyə biləcəm isə. Tiyan, nətər idi o? Aha. Bu mür sirbazlıqdır. Tiyan. Belə. Nə tərəyirsə, sağ olun. Bay bay. Sağ olun. Salamat qalın.